Bu ses yazısını o ümitten yolluyorum ki yoldaşların, vətəndaşların da köməkliyi ilə bu ses yazısı bu topçu Vüsalın valideynlərinə qədər gedib çatar. Hörmətli axsaqqalımıza, Vüsal qardaşımızın yaxınlarına, böyüklərinə içimizdəki yanğını çatdırmaq istəyirəm ki, Vüsal qardaşımız bizim qürur yerimizdir, fəxir yerimizdir. Gənclərimizin hamısının sosial şəbəkələrdə, WhatsApp-da profil şəkillərini çevrilib. Təkliflər var ki, dərsliklərdə tarix kitablarının üz qabığına salınsın. Belə bir vaxtda sosial şəbəkələrdə bu Azgranata şirkətinin topçu adında araq buraxmasını və Vüsalın şəklinin ora vurulmasını gördük, narahat olduq. Ciddi etirazımızı bildirəndə Azgranata şirkəti Vüsalın atası ilə bağladığı müqaviləni, onun razılıq ərizəsinin şəklini qoydu. Əlbəttə ki, birinci 18 yaşına çatmış birisinin əvəzindən atası imzalaya bilməz bu sənədin heç bir hüquqi əsası yoxdur. İkincisi, o sənəddə Vüsalın atasının adı İslam əvəzinə Hacağa kimi göstərilib. Bunlar sübut edir ki, əsas verir ki, o sənədin hüquqi əsasının olmadığı qənaətinə gərək. Amma hər halda istəyərik valideynləri bunu bilsin ki, bu Vüsalı dəstəkləyən çox minli Azərbaycan gəncini çox ciddi narahat elədi, üzdü. Bunu nə o ailəyə, nə o qardaşımıza, nə Azərbaycan əskərinə yaraşdırmırıq. Bu Azgranatanın hiləsidir, işbazlığıdır. Əskərlərimizin canının, şəhidlərimizin qanının üzərindən cib doldurmaq cəhdləridir. Ar olsun deyirik Azgranata şirkətinə. Ümid edirik ki, Vüsalın valideynləri tezliklə buna münasibət bildirib etiraz səslərini qaldıracaqlar. Hətta ortada bir razılıq varsa onu ləğv etdirəcəklər.